Keç quzum, keç. Lalə, gəl qabağını düzəldim quzum. Gəl. Ağrın yoxdur ki. Rahat gedə biləcəksən də. Bax, istəyirsənsə hələ evdə qala bilərik. Yox, ana istəmirəm. Mən sinif yoldaşlarım üçün darıxmışam. İndi onlar da sənin üçün darıxır. Gəl. Salam Qumru. Necəsən? Nə istəyirsiniz? Heç elə təsadüfən buradan keçirdim. Dedim gəlin bir dəyim sizə. Necəsən Lalə? Yaxşı. Ay yaxşı olarmış. Gəlin sizi aparım maşınla da. Lazım deyil. Özümüzü gedərik. Qumru, uşaq təzə əməliyyatdan çıxıb. Piyada niyə gedirsiniz? Gəlin oturun aparım da. Yolumuz yaxındır. Dedim ki, lazım deyil. Çıxın gedin. Bir də gözüm sizi görməsin. Bunu bacarmaram. Başa düşmədim. Deyirəm ki, bunu bacarmaram. Mənim əlimdə deyil. Quzum, sən bir dənə qapının ağzında gözlə. Gəlirəm indi. Mənə diqqətlə qulaq as. Axırıncı dəfə deyirəm. Bir də mənim qabağıma çıxmırsan. Cəhənnəm olub gedirsən, bir də gözüm səni görmür. Eşitdin? Qumru xanım, mən sizi incitmək istəmirəm. Səsini kəs. İncidirsən. Sən yox idin, hər şey yolundaydı. Sən gəldin, ailəm dağıldı, adıma söz çıxıb. Yenə bizim məhəllədə gəzirsən. İtil bir də gözüm səni görməsin. Qumru, Ki, rədd ol. Qızım gəl. Qumru. Sən mənim hər şeyimsən.